Azərbaycan gündəminin əsas müzakirələri var və onların bir neçəsini sizə müzakirə etmək istəyirəm. Bunlardan biri də uşaq puludur. Bir çoxları uşaq pulu ətrafında müzakirəyə çıxıb, bəzilər qeyd edir ki, ikinci uşaq pulu verilməlidir, bəzilər qeyd edir, hamıya verilməlidir. Uşaq pulu kimə verilməlidir? Fərid bəy, sizi də tamaşaçılarımızı da salamlayıram. Əslində baxanda uşaq pulu söhbəti indi söhbət deyil. İndi sadəcə bu İlqar Məmmədov çıxıb uşaq pulu məsələsini qaldıranları aşağılamışdır. Ona görə bu məsələ gündəmə gəldi. Uşaq pulu məsələsi 90-cı illərdən gündəmdədir və indinin özündə də uşaq pulu ilə bağlı çoxlu fərqli fikirlər var. Hakimiyyət nümayəndələri deyir ki, biz 14 növdə müavinət veririk. Elə bu uşaq puludur. Bu da təqribən 1 ilə 500 milyon manata yaxın vəsait edilir. Bunların bu İlqar Gəlin söylədikləri variantı belə təqribən deyirlər ki, büdcədə pul yoxdur, 1 milyard vəsait verə bilərik. O da 1 milyard deyilmək, 1 milyard. Əgər 100 manatdan götürəndə 1 milyard 200 milyon manat deyil. Burada heç kəsin hökumətə vəkil eləməsinə ehtiyac yoxdur. Heç kəs də başından böyük danışıb, kimisə təhqir eləməsin. Bu, Türkiyənin bir yaxşı sözü var, deyir, bu təhqir eləyən deyir ki, şiddətlə qınır və 10 qat artırır, qaytarır. Təhqir eləyəni gördü, 10 qat artıq təhqir elədilər. Və bir qısım adamlar var ki, bunlar özlərində hansısa bir psixoloji baskı hiss edirlər. Bu psixoloji baskını götürmək üçün kiməsə hücumlar edirlər. O cümlədən də bu İlqar da belədir. Onun problemləri çoxdur, ona görə kimisə aşağılamaz cəhddə bulunub. Amma yanlışdır bu. Heç kəs hökumətə vəkillik sad eləməsin. Uşaq pulu verilməlidir. Dövlətin borcudur uşaq pulu vermək. Bir ölkədə uşaq varsa, bir ölkədə vətəndaş varsa, dövlətin bu vətəndaş uşaq qarşısında vəzifələr var. Uşaqların da öz hüquqları var. Beynəlxalq deməli, uşaq konvensiyasına görə də dövlət öz uşaqlarını yeməklə, geyimlə, ərzaqla, deməli, geyimlə, ondan sonra təhsillə digər deməli, vasitələrlə təmin eləməlidir. Ona görə deməli, biz ilk növbədə o büdcənin qısıt olmasını nəzərə alıb uşaq pulunun minimum verilməsini deməli deyilik. Bu yanlışdır. İqtisadçılar, o cümlədən də siyasi təşkilatda olan iqtisadçılar, hökumətdə olan iqtisadçılar ilk növbədə fikirləşməlidir ki, büdcəni necə böyüdək ki, biz insanlarımıza vəsait verə bilək, uşaqlarımıza uşaq pulu verə bilək. İndiyin özündə deyirlər ki, deyək ki, hökumətdə olanlar da, hökumətə yarınmaq istəyənlər də, yataqlanmaq istəyənlər deyir ki, büdcədə pul yoxdur. Deməli, büdcədə pul yoxdur, büdcəyə pul gətirmək lazım. Bu, oğurlanan vəsaitlər var ki, bunu dəyişməyən hakimiyyət strukturunda olanlar oğurluyur. Bu vəsaitin özünü bu oğurluq eləyənlərin əlindən alıb, deməli, sosial məsələləri o cümlədən uşaq buna yönətməli. Bu, bir tərəfdən. İkinci tərəfdən, bizim deyək ki, əlimizdə vəsait var, neft fonunda vəsait var, 43 milyard vəsait var. Bu 43 milyard vəsaiti əgər düzgün istifadə edə bilsək, heç olmasa 5 milyard, 6 milyard, həmin o 43 milyard vasitəsini ölkə büdcəsinə vəsait gətirə bilərik. Başqa bir nəfər deyək ki, iqtisadçı hesablayır, deyir ki, neftin deməli, qiyməti 40 dollardan hesablanıb bizim büdcədə. İndi də neft 65 dollara satılır. Gündəlik Azərbaycanda satılan nefti də hesablayırlar. Məlum olur ki, 5 milyonuna qədər dollar və bir ilə bax, bu neft artımından, qiymət artımından vəsait götürmək. O da təqribən 9 milyard nə qədər belə vəsaitdir. Digər sahələrdə də bu ölkənin deməli, hökuməti var. Bu hökumətin vəzifəsi ölkə büdcəsinə vəsait gətirməkdir. Vəsaitdən sosial paket kimi vətəndaşlara verməkdir. Və bir məsələ də doğulur. Məsələ, bu yeni doğulan uşaqlar var. Yeni doğulan uşaqlar borçla doğulur. Çünki dövlətin borcu var axı, bu uşaqlar borçla doğulur. Eyni zamanda yeni doğulan uşaqlar xəstəxanada rüşvətlə doğulur. Əslində baxanda dövlət, və bizim Böyük Azərbaycan Partiyasının mövqeyi belədir. Ən azı yeni doğulan uşağa 1000 manat deməli, ikinci müavinət verməlidir. Hər uşağa dövlət müavinət verməlidir. Bizim bu insanlarımız Sovet dövrünün nostalgiyasında yaşayır. Niyə yaşayır? Çünki onda belə idi ki, 4 uşağı olan qadınlar 50 yaşından pensiya çıxırdı. 5 uşağı olan 49 yaşından çıxırdı. İndi aparılan siyasət nəticəsində bizim insanlarımız 13 il, kişilər də 65 yaşında çıxır. İndi bilirsiniz, qadınlar da 63 yaşda çıxır. 13 il sonra pensiya almalı olurlar. Niyə? Bizim Sovet dövründən, bax, müstəqillik qazanmışıq. Bu sosial sahədə hansı fərqimiz olub? Hansı ilə ləyişimiz olub? Əksinə, geri getmiş. Biz bu geriliyi qaradan götürməliyik.
Heç kəsində hökumətə bu sahədə yataqlanmağa, ondan sonra bu yalancı məsləhətlər verməsinə, dəstək verməsinə ehtiyac yoxdur. Əslində, əksinə, biz hökumətdən tələb eləməliyik. Hökumətin borcudur. Pensiya yaşını da aşağı salmalıdır. Uşaq pulu da verilməlidir. Birinci uşağı da, ikinciyə də, üçüncüyə də, dördüncüyə də hamısına pul verilməlidir. Və analar da, o dörd uşağı olan analar daha aşağı yaşda pensiya çıxmalıdır. Biz bunun üstə işləməliyik və iqtisadçılar da fikirləşməlidir ki, ölkə büdcəsini necə açsınlar. Bizim potensialımıza görə, Azərbaycanın potensialına görə, Azərbaycan indiyin özündə ən azı 50 milyard büdcəyə sahib olmalıdır. Əksinə bizim heç olmasa 100 milyardlıq büdcəmiz olmalıdır. Niyə bizim 15 milyard dollarlıq büdcəmiz var? 10 il, deməli 2015-ci ildə idi, səhv eləmirəmsə, 25 milyard dollar bizim büdcəmiz, büdcəmizin, deyək ki, 25 milyard dollar idi. İndi aradan 5-6 il keçib 15 milyard dollardır. Cəmaat qabağa gedir, biz də geri gedirik. Ona görə bu problemləri aradan götürmək lazımdır. Bəli, biz gələcək, Azərbaycanın gələcəyini fikirləşiriksə də, ilk növbədə uşağa kapital qoyulmalıdır. Yeni yetməyə, gənclə kapital qoyulmalıdır, bir də təhsilə kapital qoyulmalıdır. Ona görə bəli, uşaq pulu verilməlidir. Onda mən belə başa düşürəm ki, həm ölkə büdcəsinə alternativ gəliri tapmaq lazımdır, həmçində oğurlanan pullar geri qaytarılıb uşaq pulu verilməlidir. Tamamilə düzdür, bir də əldə olan vəsaitdən düzgün istifadə olunmalıdır. Yəni bölgü düz aparılmalıdır. Eşad bəy, ölkədə uşaq pulu faktik olaraq verilmir. 2005-2006-cı ildən kəsildi bu pullar. Əvvəlkilərdə kiçik məbləğlə də olsa uşaq pulu verilirdi və ölkə bazarlarında kəskin qiymət artımı müşahidə olunur. Vətəndaş nə etsin? Hər tərəfli qiymət artımı var. Yəni ərzaq malları günbəgün artır. Hesab edin ki, bu gün bir qəpik, sabah bir qəpik, üçüncü gün bir qəpik. Belə gündəlik baxanda deyirsən ki, az artır. Amma əslində baxanda Azərbaycan şöbəyə inflyasiya var. Hökumətin inflyasiyasıyla sadə vətəndaşın inflyasiyası arasında böyük fərq var. Hökumət deyir, bizim inflyasiyamız yox, 5-3%-dir. Amma insanlar öz canında hiss edirlər, 20%, 30%, 50% məhsullar var, bunların qiyməti qalxır. Bunun səbəbləri çoxdur. İlk növbədə ölkədə bir bahalaşmanı yaradan səbəb ölkədə monopoliya var, insarçılıq var. Bu insarçılıq başqa adamların deməli, bu sahəyə ərzaq, qeyri-ərzaq, ümumiyyətlə, sahibkarlıq sahəsinə müdaxilə etməsinə imkan vermir. Deyək ki, ərzaq mallarının insarçısı Azərsunlu, Abdülbalib Gözəlinin təşkilatıdır. Qiymətləri bunlar formalaşdırır. Başqa yerdən, deyək ki, ərzaq malları gəlməsinə və ya sahibkarın verməsinə imkan vermirlər. Bunlar da istənilən vaxt, qiyməti qaldırır, istənilən vaxt salır. Korrupsiya var ölkədə. Rüşvət, korrupsiya bunlar bağlaşmaya səbəb olan amillərdir. Xarici faktorlar var. Xarici faktorlar var ki, o təbii ki, dünyada müəyyən qədər qiymət artımı olur. Bunu dövlətin borcu, vəzifəsi deməli, balanslaşdırmaqdır. O cümlədən rüsumlar həddən artıq çoxdur. Gömrük rüsumları həddən artıq çoxdur. Misal üçün, deyək ki, qeyri-ərzaq məhsul olsun, deyək ki, ölkəyə maşın gətirirsən, 5000 maşına 7500 rüsum qoyurlar. Bu ciddi problem yaradır. Digər sahələr var ki, bunlarla bağlı, misal üçün, iqtisadiyyatın inkişafı üçün stimul yoxdur, güvənç yoxdur. Deyək ki, heç sərmayə qoymaq istəmir, amma vəsaitini ölkədən çıxartmaq istəyir. Azad məhkəmə yoxdur. Azad məhkəmə yoxdur ki, insanlar səhərsi gün bir problemlə üzləşəndə məhkəməyə müraciət eləsinlər. Bunlar hamısı problem yaradır və addım-addım qiyməti qaldırır. Eyni zamanda, deyək ki, supermarketlərdir, bunlar da monopoliyadadır. Bir sahibkar gətirib supermarketə, belə deyək ki, un verir. Bu, onun qiymətini və yaxud da alma verir. Bir ay yarımdan sonra ala bilir. Bu da monopoliyadadır. İqtisadi islahat, mən hesab edirəm ki, düzgün aparılmır. Yəni, ölkənin iqtisadiyyatını inkişaf etdirmək üçün ilk növbədə bir güvənc olmalıdır, insana inanmalıdır. Ondan sonra vəsait qoyulur, bir istehsal olmalıdır. İxracat olmalıdır. Bizdə yoxdur. Bizdə çalışırıq ki, xaricdən ixal ilə məhsulları, o məhsulların da üstünə gömrük həddən artıq bir rüsum qoyur və bu problemi yaradır. Vətəndaş bazara məhsul çıxarda bilmir. Bazarlar da monopoliyadır. Ona görə istəyirsən kənd sərfatı olsun, istəyirsən xalq sərfatı olsun, istəyirsən ərzaq məhsul, nə olur olsun, hamısı bax bu təsirlər məruz qalır, nəticədə hər şeyin qiyməti qalır. Düzdür, istəyirəm, bir məsələ də toxunmadı. Neftin qiyməti qalxdı, dizel yanacağının qiyməti qalxdı. Amma əslində düşməli idi. Bunlar qalxdı, təbii ki,
enerji suyun qiyməti qalxanda avtomatik hər şeyin qiyməti qalxdı. Suyun qiyməti qalxdı. Ha bunlar böyle bir dəfəlik görünən nə qədər qalxdı? Bunlar hamısı təsir edir vəziyyətə. Eşad bəy, həmçinin ölkədə tərtər işi kimi tanınan tərtər hadisələri gündəmdədir və bir çoxları burada günahkar Xanlar Vəliyev göstərir hərbi prokuroru və işlə bağlı demək olar ki, bütün günü sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində məlumatlar tirajlanır. Lakin hökumətdən ciddi bir reaksiya yoxdur. Səbəb nədir? Bu məsələni örtbasdır eləmişdilər, sonra hələk olanların valideynləri, yaxın adamları səs-küy qaldırdılar. Məsələ yenidən gündəmə gəldi və ölkənin siyasi çevrələrində bu məsələlər təbii ki, müzakirə olunur. Mən hesab edirəm ki, təkrar hadisələrini artıq izlətmək mümkün olmayacaq. Bəli, doğrudan da casusluq edənlər olub. Amma 5 nəfər, 10 nəfər olub. Düzdür bu, hamı kütləvi surətdə olub. 1700 adam, 2000 adam birdən-birə casusluq edir. Bilə, harada dünya deyilə şey olub. Müəyyən proseslər gedir. Bir qism adamları qorxuzmaq üçün, başqalarının deməli, pul almaq üçün, ondan sonra rüşvət almaq üçün xeyri qism adamlara qarşı çox türk-türpədici cəzalar tətbiq olunur. Və hamının adı çəkilir burada, müxtəlif adamların adı çəkilir. Amma bir şey deyim ki, məsuliyyət daşıyan konkret adamlar olmalıdır. Hesab edirəm ki, əgər bu ordudursa da, burada cəsusu olubsa, təbii ki, Milli Təhlükəsizlik Nazirinin o vaxt Dövlət Təhlükəsizlik Xidməti artıq olmuşdur bu mərhələdə. Mədəd Quliyevin məsuliyyəti var. Tərtər hadisələri dövründə Mədəd Quliyev görevə gətirilib. Eldar Mahmudov, ondan sonra gətirilib, Mədəd Quliyev gətirilib. Mədəd Quliyevin dövründə deməli, İsmail səhv eləmirəmsə də deməli, İsmail Bağırov əks kəşfiyyatının rəisi oldu. Və əks kəşfiyyatının rəisi olan adam mütləq məsuliyyət daşıyır. Bu hadisələrə görə cavab verməli. Hərbi prokuror Xanlar Vəliyev, onun istintakçıları mütləq məsuliyyət daşıyırlar. Hərbi hissədələrdə olan adamlar var ki, müəyyən rəhbərlikdə olublar. Öz əsgərlərini, öz zabitlərini həmin o cəza aparatının təkərlərinin arasına, tırtılların arasına göndəriblər. O adamlar məsuliyyət daşıyır. Hesab edirəm, bunu gizlətmək mümkün olmayacaq və dövlət rəhbəri də bu məsələyə ciddi reaksiya verməlidir. Günahkarlar ən sərt surətdə cəzalanmalıdır. Azərbaycan ordusunda belə halların olmasına qətiyyən yol vermək olmaz. Yə, onda belə başa düşmək olar ki, Xanlar Vəliyev, Mədəd Quliyev şəxslər cəhət məsuliyyətinə cəlb olunmalıdır. Onlar məsuliyyət daşıyır. Ona görə hesab edirəm, onların da ifadələri alınmalıdır. Nəyə görə belə olub? Adamları o kənarda tutduğu vəzifədən asılı olmayaraq, yəni onlar olmasa X olsun, o vəzifədə daşıyan kimlərdir? Deyir, Məclis Səşviyyatın rəisi, mən öyrəndim adamın adını İsmail Bağırov, o dövrdə o olub. Deyir ki, adam məsuliyyət daşıyır, Məclis Səşviyyatın rəisi olub. Sən xəbər verməlisən, Məclis Səşviyyat xəbər verməlidir, kim cəsusluqla məşğuldur, hansı informasiyalar var, bir olmalıdır. İstintaq aparan adamlar var aşağıdan yuxarı, bunlar məsuliyyət daşıyır, necə döyüb adamların boynuna qoymaq olar, ən ağır cəza, təhqir olunur. Təhqir eləmək, ondan sonra insanları öldürmək bu faktlar olub. Bəs bu qədər insanlar deməli, öldürülüb, ağır işgəncəyə məruz qalıb, sonra adamlar bəraət alıb. Düzdür, məhkəmə bəraət verir. Məhkəmə bəraət verirsə, deməli, istintaq düz aparırmı? İstintaq aparan kimin məsuliyyət daşıyır? Bunu öz başına buraxmaq olmaz. Həmçinin ölkədə həbslər gedir, iş adamları da həbs olunur. Həbs olunan adamlardan biri də uzun müddətdir. Respublika prezidentinə müraciət edən böyük sahibkarlar var ki, onlar da həbs olunub. İş adamlarının indiki məqamda sıxışdırılması, həbsə göndərilməsi nə hesablar sizin fikrinizsə? BMT-nin rəhbərliyində adamlar həbs olundu. Deməli, Mövlan Şıxəliyev, bir də Nizami Şirinov. Bu Nizami Şirinov 1997-ci ildə işdən qovulub. Prezident yanında xüsusi idarə işləyirmiş, orada işdən qovulub. Özü də prezident Heydər Əliyevin mənim informasiyama görə göstərişi ilə işdən qovuldu. Adam deyək ki, neçə il sonra 2004-cü ilə yenidən işə götürüblər. Düzdür. Bax, bunlar bu qaranlıq məşrit məsələlərdir. Öz başına götürülmür ki, adamlar. Bunların da yaxın adamları var. Məsələ, mənə bəlli olur ki, bunların yaxın adamları, deyək ki, FETÖ-yə yaxın adamlar olub, indi gəlib, ondan sonra sokarda işləyir. Bunlar da araşdırılmalı. İş adamları məsələsi belədir ki, Azərbaycanda siz deyir ki, illərlə iş adamlarının baskı olub. Yəni, Azərbaycanda sahibkarı fəaliyyəti ilə bu məmurlar məşğul olub, hakimiyyətli olanlar məşğul olub. İndi, konkret ələmdə mənim dəqiq informasiya yoxdur, hansı adam barədə danışılır, hansı onun barəsində hansı cinayət işi qaldırılıb. Amma
Azərbaycan da deməli vəsaitin ölkədən kənara qaçmasının bir səbəbi də odur ki, Azərbaycanda iş adamları baskı altında, təzyiq altında qalırlar. Biz özümüz də xırda orta bizneslə məşğul olmuşuq. Mümkün deyil Azərbaycanda burada əvvəlki dövrdə lap çətin idi. Qanunsuzluq şəraitində sahibkarlıq fəaliyyətlə məşğul olmaq mümkün deyil. Rəqabət olmayan yerdə deyək ki, inflyasiya üzr istəyirəm deməli, monopoliya olan yerdə, insançılıq olan yerdə baskılar olur. Eyni zamanda əsasən də müstəqil iş adamlarını bir dəqiq kimi görüb, onun üstünə ya hansısa şərt qoyurlar, şərti yerinə yetirməni həbs edirlər. Azərbaycan təəssüf olsun ki, reallığı budur. Eşid bəy, həmçinin ölkədə yenə kütlə informasiya vasitəsində tirajlanır məmur özbaşınalıqları, Allah şükür Paşazadənin yaxınları, Lerikli cəmatın torpağını əlindən alır və yaxud Qubada bir icra başçısı jurnalistə onun korrupsiya əməllərini işıqlandırdığı üçün məhkəməyə verilir. Yəni ölkədə yenə məmur özbaşınalığı davam edir. Hara qədər belə davam edəcək? Valla bu məmur özbaşınalığı davam edir. Biz illərlə sizlə bu misal üçün Əhməd Əhməzadə barədə danışdıq. Meliorasiya su təsərrüfat idarəsi. Adam doğrudan da işdən götürüldü. Bu yaxşı. Amma başqa görevə gətirildi. Bu pis. Götürüldüsə niyə gətirdi şey? Bunu dedi ki, bu sahədə yoxlama aparılmalı. Mən bir günlərdə Xaçmaz rayonunda olmuşdum. Məsələn, getdim orada çay qırağı kəndi var. Çay kənarı kəndisi, Alekseyev kəndi olub. Orada bəlli olub ki, iki artezi, subartezən quyusu qazılmalıdır. Bu da əsasən suvarma üçün məqsədi ilə olur. Onun birini qazıblar, o birisini qazmayıblar. Yəni, elə bax, bir yeyinti deyirəm açıq. Bax, gəlsinlər, yoxlasınlar. Xaçmaz rayonunun çay kənarı kəndində nəyə görə bu artezyan quyusunu biri qazırmayıb, onun pulunu yeyib ilə qalıb bir tərəfdə. Bu bir. Ondan sonra deyirsiniz ki, deyək ki, Allah şükürün qohumları Lerikdə jurnalistizlər. Əgər elə bir hal varsa çox pis. Heç kəsə görə, kiməsə əlavə bir müdafiə xətti qurulmur. Olsun da biri nazirin qohumu olsun, biri deyək ki, şeyxin qohumu olsun, biri obisinin qohumu olsun. Belə fərqli yanaşmaq olmaz insanlara. Bir məsələ də toxunum ki, son günlər yenə də bu özbaşına tikililər deyirlər və yaxud da ki, heç özbaşına tikili deyil, xüsusi mülkiyyətdə olan evlər olsun, bunlarla bağlı yenə problemlər qalır. Əslində, baxanda hökumət çoxdan bunları özəlləşdirir, insanların xüsusi mülkiyyətinə verilməlidir. Amma bunlar bir yana, yenə bu xüsusi mülkiyyətdə olan evlər sökülür. Evlər sökülür, çox az miqdarda kompensasiya verilir, qanun tapdanır. Misal üçün, bax, mən bu Nəsimi rayonunda orada görürəm, yenə də İnsanlar çox narahatdır. Bu tibb universitetinə çatmamış yolun solunda evlər var. Bax, orada problemlər var. Bir qismini də sökdülər. Eləcə də başqa rayonlar olsun. Bu qanunsuz bu söküntüyə dayan demək lazımdır. Bir vaxt var idi, bu Hacıbalı Abutalıb özünü dəli yerinə qoymuşdu, yanına da birini gətirmişdi, Zülfəli idi, nə idi belə. Xudum adam anormaldır. Oran onu uçurdur, bunu üçün normal adam, heç olmasa müəyyən qədər bir qanun gözləyər, müəyyən qədər bir qərar gözləyər, təlimat gözləyər, elə şey yoxdur. Deyirlər, get filan kəsin, dırnağını kəs, gelib qolun dibindən kəsir. İndi həmin şeyi təkrar eləmək olmaz və bu qanunsuzluqda davam edəcək, ölkədə gərginlik olacaq. Biz ölkədə gərginlik olmasını istəmirik. Çünki bizim görüləcək çoxlu işlərimiz var. Bunun üçün hökumət üç növbədə üzərinə düşən məsuliyyəti dərk eləməlidir. Hakimiyyətdə olanlar bu məsuliyyəti dərk eləməlidir. Ölkədə sabitlik yaratmaq üçün qanunlara əməl etməlidir. Özləri qanunlara əməl etməlidir.